Yarat Müasir İncəsənət Məkanında gənc rəssam Erkin Ələkbərlinin Ad Infinitum adlı sərgisini təqdimatı olub. Sərgi qarşılıqlı və əlaqəli hekayələr, mürəkkəb duyğular, gizli həyəcanlar və sıx müşahidələrlə zəngindir. Rəssam bu əsərlər vasitəsilə həyat və ölüm, peşmançılıq və günahkarlıq, keçəkləşməyən gərgin duyğular və digər mövzular ətrafında öz düşüncələrini bölüşür. Rəssamın bu əsərləri ümidsizlik təəssüratını bəxş etmir. Damda dayanan insan adlanır. Heç deməli, əsas onun konsepsiyası ondan ibarətdir ki, hər bir insanın həyatında elə bir məqsəd və ya elə bir insan var ki, hansı ki onu həyat yolu ilə yönəldir. Yəni, necə ki dənizdə mayak qoymur ki, gəmilər itsin və ya batsın, ona görə damda bu insan figuru qoyulub və həmin konsepsiya ilə iş edilib.